Qabaq qolları əladır. Bir dəqiqə hal-hazırda bizim döyüşçü yoldaşlarımız qabaqdadırlar. Biz də döyüşmüşük. Mən evdəkilərə, öz ailəmə və döyüşçü yoldaşım ailələrimə deyirəm ki, heç nədən narahat olmasınlar. Hər şey yaxşıdır. Bizim ordumuzu gören Ermeni dağları hamısı kaçır. Yani her şeylerin turluyup texnikalarını, toplarını, silahlarını turluyup kaçırlar. Heç kəs yani Azərbaycan ordusunun gücünü gördüler ki, Azərbaycan ordusu neye qadir olduğunu.